Ben 8. Mart bayram gibi tutmuşum. Bizim bayram olmadığına göre. Olabilir. Belli. Neye sen giydi edersiniz? Kadınlar bayramda ona göre. Biz bizim milli enene yani bayramlarımıza dahil olmadık halde. Yani bilirsiniz bu çoktan olan bir şeydi, bir növ enene şeklinde de ona göre yani. Bayram kimi yok, uşaqların böyüdü bir hediye alırlar. Oyla da çıkayım. Siz neye sen giydi edersiniz? Yani bizim milli yani ki öyle Sovet dövründen kalıp ki basılmak kadınların bayramıdır. Kişiler kadınlara hediye alır. Hem de balaların iki oğlumlar alırlar ben oyunda. Hazırlaşırız. 8 Mart bayram kim qeyd edirsiniz? Elbette. Biz neye esasen qeyd edirsiniz? Yani bizim bayramların sırasına daxil deyildi ona göre. Bizim daxil bayramlarımızın sırasına. Yani bayramlarımızın sırasına təbii ki daxil deyil. Ancak siz de saat dönüm ve beynəlxalq qadınlarının sırasına. Onun için de qeyd edirsiniz. Bayram kim ya? Yok. Böyle yani asobu yok da böyle. Elə belə, yüngülvari. Yüngülvari. Bəs nəyə əsasən qeyd edirsiniz? Yəni bizim bayramlar sırasına daxil deyil. Yəni mən qeyd eləmirəm. Əgər kimsə mənə 8 martını təbrik etsə, onlar qeyd eləməlidir. Yəni siz heç kimi təbrik etmirsiniz? Eləyirəm. Uşaqların müəllimlərini, nə bilim, məsələn, anamı, dayımı. Bəli, əgər. Nəyə əsasən qeyd edirsiniz? Yəni bizim bayramlar sırasına daxil deyil. Yəni milli bayramlar. Bilirəm, o milli ümumi dünyada qeyd olunur. Siz nəyə əsasən qeyd edirsiniz? Yəni bizim milli bayramlar sırasına daxil deyil. Deyil. Valla onu mən bilirdim. Sizə dəyişdim. Edirik. Nəyə əsasən qeyd edirsiniz? Nəyə əsasən qadınlar günü. Özüm evdə qeyd eləmirəm. Prosto iş yerində tanışlar təbrik edir qadınlar, qadınları. Edirəm. Yəni bizim o nəyə əsasən qeyd edirsiniz? Yəni bizim milli adət ənənələrimizi biz nə bilirik? Yəni milli bayram kadın kimi. Hayır, bence hiç gereği yok. Yani boşuna bir anlamı da yok. Çünkü hani bir gün kadın, mü kadınlar kadınların önemli. Günü bir gün mü?